Uzun iller Azərbaycan televiziyasında aparıcı kimi fəaliyyət göstərən əməkdar artist Nailə İslamzadənin ailəsinə ağır itki yüz verib. Ölkə Azın verdiyi məlumata görə sevilən aparıcının anası dünyasını dəyişib. Onun hansı səbəbdən vəfat etməsi barədə hələ ki dəqiq xəbər yoxdur. Biz də Nailə xanıma kanalımız adından dərin hüzünlə başsağlığı verir, Allahdan anasına rəhmət diləyirik.